Avqustun 1-i Azərbaycan əlifbası və Azərbaycan dili günü kimi qeyd edilir. Bu əlamətlər gün ümumi lider Heydər Əliyevin 2001-ci 9 avqust tarixli fərmanı əsasən təsis edilib. Ana dilinin hər tərəfli inkişafı, dövlət dilinə çevrilməsi, diplomatiya aləminə yol açılması, dünyanın ən mötəbər tədbirlərində eşidilməsi qürur vericidir. Çünki dil təkcə ünsiyyət vasitəsi deyil, həm də xalqın tarixi, ədəbiyyatı və mədəniyyətidir. Hansı ölkədə yaşamasından asılı olmayaraq, hər bir Azərbaycanlı öz ana dilini, dinini, milli adət və ənənələrini unutmamalı, onları təbliğ etməlidir. Ümumi liderimiz Heydər Əliyevin dediyi kimi, dil ədəbiyyatla, mədəniyyətlə, mənəviyyatla bağlıdır. Bunlarsız isə vətənpərvərlik formulu yoxdur. Azərbaycan dilini elektron məkanda da daha geniş istifadəsinin təmin edilməsi ilə bağlı tədbirlərin reallaşdırılması müstəsna əhəmiyyətə malikdir. Prezident İlham Əliyevin 17 iyul 2018-ci il tarixli Azərbaycan dilinin elektron məkanda daha geniş istifadəsinin təmin edilməsi ilə bağlı bir sıra tədbirlərin haqqında sərəcamı da Azərbaycan dilinin inkişafı və tətbiqi dairəsində daha da genişləndirilməsi baxımından xüsusi əhəmiyyət kəsb edir.